Artrit ümumiyyətlə çox eşiddiyimiz bir termindir. Bu sözün mənasını araşdırdıqda sözün sonundakı it hissəsinin iltihab demək olduğunu görürük. Tibbin bütün sahələrində bu iltihab mənasını verəcək. Ondan əvvəl gələn söz isə iltihabın harada olduğunu bildirir. Hazırki vəziyyətdə artr itihabın oynaqlarda olduğunu göstərir. Bədənimizdə hərəkətsiz oynaqlarımız var ki, onlara kəllə sümüyünü təşkil edən parçalar aiddir. Onların hərəkət etmək kimi funksiyası yoxdur və sadəcə kəllə sümüyünü formalaşdırırlar. Ancaq bizim nəzərdə tutduğumuz oynaqlar hərəkətli oynaqlardır. Onlara dizlər, dirsəklər və başqaları aiddir. Bu oynaqlarda ümumi quruluş həmişə üzərində qığırdaq olan bir sümük və digər sümük onların ucları arasında qalan sahədir və bu sahə oynaq kapsulu ilə çəpərlənir. Bu kapsul daxildən sinoviyal qişa ilə əhatə olunur. Bu qişa kapsulun daxilini sinoviyal maye ilə dolduraraq oynaq sərtlərinin, yəni qığırdaqların sürüşkən olmasına şərait yaradır. Bu ümumi səthi quruluşdur. Bunu təfaratları ilə sonralar çəkəcəyəm. Oynaq iltihablarının bir çox növü mövcuddur və onların istənilən biri artrit sayılır. Əvvəlcə sual verməliyik ki, artrit nədir? Artrit hesab edilən halların bölündüyü bir neçə kateqoriya və hansı insanların bunlardan hansına daha çox meylli olmasından bəhs etmək istəyirəm. İlk kateqoriya yəqin ki, ən geniş yayılmış olanıdır. Yəni oynağın həddindən artıq istifadəsindən yaranan artritdir. Nənənizin dizləri ağrıyır. Məndə artrit var dediyi artrit elə budur. Məsələ burasındadır ki, əgər uzun bir ömrünüz olsa, Türk kimi an keçisiz və mən də bu artritdən əziyyət çəkəcəyik. Yəni əksər hallarda bu növ artritdən əziyyət çəkənlər yaşlılardır, çünki daha uzun müddət yaşayıb və oynaqlarını daha uzun müddət istifadə ediblər. Həmçinin köklükdən əziyyət çəkən insanların daşıdıqları artıq çəkiyə görə oynaqların üzərinə əlavə yük düşür. Deməli, köklük oynağın ifrat istifadəsi və ya osteoartritlə əlaqəlidir. Yeri gəlmişkən osteoartrit də oynağın həddən artıq istifadəsinin göstəricisi sayılır. Burada osteo sümük deməkdir. Artrit də artıq bilirik. Bunu hər dəfə yazmayacağam. Bundan sonra artritdən O a kimi bəs edəcəyəm. Bu xəstəlik bir çox insanda, əsasən bədənin daha çox ağırlıq düşən və ya daha çox istifadə olunan hissələrində yaranır. Məsələn, bir kativin barmaqları və ya əllərində ola bilər, yaxud bir rəqqasının dizlərində. Bu daha çox oynaqda qığırdağın sürtülməsi və yeyilməsi ilə bağlıdır. Bunun xüsusi patofiziologiyasından daha sonra bəs edəcəyik. İkinci kateqoriyamız çox geniş olacaq. Çünki bir neçə müxtəlif xəstəliyi özündə birləşdirir. Bu autoimmun kateqoriyasıdır. Auto, auto öz-özünə deməkdir. Immun isə bizim immun sistemimizi bildirir. İmmun sistemi bədənimizin ətraf mühit təsirləri ilə mübarizə aparmasını təmin edir. Bu halda bədən özü-özünə qarşı mübarizə aparır. Bu tip məşhur xəstəliklərdən bəziləri barədə eşitmiş olarsınız. Bunlara qırmızı qurdeşənəyi, Kron xəstəliyi aiddir. Əksəriyyəti sistem xəstəlikləridir, yəni orqanizmin bir çox müxtəlif hissələrinə təsir edirlər. Bu xəstəliklərin adətən rast gəlindiyi əsas kütlə orta yaşlı qadınlar olur. Ancaq hələlik sadəcə qadınlardır deyək. Əlbəttə ki, bu xəstəliklər kişilərdə də ola bilər, amma qadınlarda olma ehtimalı daha yüksəkdir. Autoimmun artrit xəstəliklər siyahısının başında reumatoid artrit gəlir. Bu da osteoartrit kimi çox sayda insanın əziyyət çəkdiği bir artrit növüdür. Bu ikisi bir-birindən çox fərqlənsə də, geniş yayılmış növlər olduqlarından adətən qarışdırırlar. Bu səbəbdən diaqnoz qoyarkən xəstənin daha çox OA yoxsa ERA əlamətləri göstərdiyini müəyyənləşdirmək vacibdir. Revmatoid artritdə xəstələr osteoartritdə olanlara nisbətən daha gənc olurlar, ancaq yaşlı insanlarda da ERA ola bilər. Bir azdan görəcəksiniz ki, simptomlar çox fərqlidir. Tibbin sadəcə reumatoid problemlərlə bağlı reumatologiya adlı bir sahəsi var. Bu da xəstəliyin nə qədər geniş yayılmış olduğunu göstərir. Reumatoid artritin qan testi ilə müəyyən oluna bilən özünə məxsus bir xüsusiyyəti var. Bu reumatoid faktor adlanır. RF kimi yazaq. Reumatoid faktor analizlə müəyyənləşdirilə bilər və reumatoid artritin diaqnostikasında istifadə edilir. Bundan bəhs etməyimin səbəbi autoimmun xəsasındakı digər xəstəliklərin ümumilikdə seroneqativ artritə aid edilməsidir. Bu o deməkdir ki, qan zərdadında reumatoid faktor olmur. Yəni bu kateqoriya reumatoid artriti digər autoimmun artrit növlərindən tamamilə ayırır. Digər kateqoriyalarda ancaq bir növ xəstəlik olduğu halda, burada bir neçə növ olacaq. Sero negatif birləşmənin birinci hissəsidir. Digər hissəsi isə bu xəstəliklərin yalnız ətraf oynaqlarımıza yox, həm də onurğaya təsir etdiyini bildirir. Yəni spondiloartrit olacaq. Buradakı spondilo onurğanı göstərir. Elə bu söz özü bizə çox şey deyir. Göstərir ki, bu hal RF müsbət deyil və onurğa ilə əlaqəlidir. Bundan sonra isə ankilozlaşdırıcı spondiloartritdən bəhs edəcəyik. Ankilozlaşdırıcı ərimə, birləşmə deməkdir. Bu da artritin müxtəlif tiplərində tez-tez rast gəlinən bir simptomdur, amma burada addım bir hissəsidir. Olduqca uzun sözlərdir. Ümumiyyətlə tibbdə qısaltmalar çox işlənir. Bu siyahıda olan digər bir xəstəlik Reiter sindromudur. İlk dəfə diaqnozunu qoyan alimin adı ilə bağlıdır. Siyahıdakı xəstəliklərdən biri də psoriatik artritdir. Bu sistem autoimmun xəstəlik olan Psoriaz digər adil etsək, pullu dəmrov xəstəliyi ilə əlaqəlidir. Amma bu xəstəlik oynaqlarda da iltihab yaradır. Buna görə özlüyündə ayrıca artrit kateqoriyası hesab oluna bilər. Seroneqativ spondiloartritdə xüsusi ilə bir sözü yadda saxlamağınızı istərdim. HLA-B27. Bu sözü xüsusi ilə yadda saxlayın. Analiz götürənlər üçün bu açar sözdür. Bunu harda görsəniz, dərhal seronegativ spondiloartrit xəstəliklərini düşünün. Bu immun hüceyrəsinin səthində olan bir antigendir. Belə nəticəyə gəlirik ki, leukosit və onun səthinə birləşmiş antigen bu xəstəliklərin hamısında ümumi bir xüsusiyyət kimi rast gəlinir. İmmunologiyanın çox da dərininə getməyəcəyik, ancaq bu 4 hərf və 2 rəqəmdən ibarət HLA-B27-ni yadınızda saxlayın və onları görən kimi autoimmun seroneqativ spondiloartriti xatırlayın. Davam edək. Növbəti kateqoriyamız dəqiq və birmənalı olacaq. Bu infeksiya ilə əlaqəlidir. Normal halda oynaqlar sıx birləşmiş və ətraf mühit təsirlərinə qapalı olsa da, Bəzən infeksiya daxil ola və artritə səbəb ola bilər. Bu da artritin ən təhlükəli növü olan septik artritdir. Sepsis qana qarışan infeksiya deməkdir. Septik artritdə xəstənin yüksək hərarəti və sistem yüzrə simptomları olur. Ancaq əsas problem oynaqda baş verir. Bu xəstəliyin rast gəlinmə ehtimalı ən çox gənc yaşda olan kişilərdədir. Universitet tələbəsi ya da ondan biraz böyük yaşdakılar ola bilər. Xəstəliyi yaradan bakteriyalardan bəziləri gonoreya, xlamidiya, həmçinin dəridə yaşayan bakteriyalardır. Artrit meydana çıxdıqda ilkin vəziyyət ağır olur, daha çox sistemli simptomlarla üzləşirik. Yeri gəlmişkən, ehtimal var ki, Reiter sindromu da infeksiya tipində olsun. Çünki bəzən virus infeksiyaları ilə bağlı və ya infeksiya xəstəlikdən sonra yarana bilər. Ancaq məncə öz tipinə aid edilsə daha yaxşı olar, çünki aktiv infeksiya deyil. Reiter sindromu barədə daha sonra ətraflı şəkildə danışacağıq. Deməli bura qədər oynağın ifrat istifadəsindən, daxili proseslərdən, immun sisteminin oynaqlara hücum etməsindən, xarici amillərin onlara təsirindən danışmışıq və haqqında danışacağımız sonuncu tip oynağa aid olmayan, ancaq orada toplanan maddələrin yaratdığı artritdir. Bunu necə adlandıracağımızı bilmirəm. Gəlin toplanma adlandıraq. Bu halda oynağa hücum edən bir şey olmur, amma oynaq təmiz, saf tərkibli qalmalıdır. Burada toplanan hissəciklər iltihaba və ağrıya səbəb ola bilər. Yəqin bununla nəyi çatdırmağa çalışdığımı anladınız. Bu toplanma halları Podagra və pseudopodagradır. Adətən podaqralar müəyyən oynaqlarda məhdudlaşır və demək olar ki, həmişə oynaqlarda baş verir, ancaq bədənin digər hissələrində də rast gəlinə bilər. Bu xəstəliklərin artrit salmaqlarının səbəbi oynaq iltihabı yaratmalarıdır və hər ikisi də oynaq boşluğunda müəyyən zülalların toplanması ilə baş verir. Bu dörd böyük kateqoriya artrit adlandırdığımız xəstəlikləri özündə cəmləyir. Bütün bu xəstəliklər bir-birindən çox fərqlənir. Ona görə də hardasa artrit barədə eşidəndə yadınıza salın ki, bu adi bir diz ağrısı deyil. Yəni artritin növlərini bir-birindən ayıran bu simptomlara diqqət yetirmək olduqca vacibdir.